Rusiyada Azərbaycanlı lotereyada 100 milyon rubl olub. ITV-nin Rusiya büros xəbər verir ki, Soçada yaşayan həmyərlimiz Azər Musayev 100 milyon rubl, yəni 1 milyon Amerika Birləşmiş Ştatları dollar məbləğində rekord super mükafatı qazanıb. Onun qalib olduğu lotereya biletinin qiyməti 500 rubl olub. Həmyərlimiz bildirib ki, əvvəlcə 2 bilet alıb. Həmin biletlər udursuz olub. Üçüncüsünü aldım və düşündüm. Goy sonuncu dəfə cəhd edim. Dəmir pulla lotereyanı silməyə başladım. Üst sətirdə 5 milyon gördüm, sevindim. Daha yoxlamadım və düşündüm ki, bu məbləği udmuşam. Bileti satıcıya verəndə, o da yoxladıqdan sonra məlum oldu ki, mən əslində 100 milyon qazanmışam. Düzünü desəm, mən buna dərhal inanmadım, deyə həmyerlimiz söyləyib. Azər Musayev Sochi-də inşaatçı işləyir. O, lotereyada udduğu məbləğlə yaxınlarına maddi yardım etməyi, mənzil və maşın almağı, oğluna toy etməyi planlaşdırır.